hər vaxtınız xeyir olsun. Yaxşı həkim verilişini izləyirsiniz. Bəli, həftə içi 5 gün biz sizlərlə bərabərik və bu gün də dop dolu bir proqram olacaq. Çünki çox ciddi, həqiqətən mövzudan bəhs edəcəyik. Elə bir mövzu ki, hər birinizin həyatında, bir çoxların həyatında hətta dönüş nöqtəsi olacaqdır. Yenə yaxşı həkimlərin qəbuluna düşmüşük ki, dərdinizə çarə tapaq. Əvvəlcə bugün verilişimizdə nələr baş verəcək, gəlin anonsları izləyək. Daha sonra maraqlı söhbətlərlə birlikdəyik. Böyrək daşından bir çox insanlar elə əziyyət çəkməkdə davam edirlər. Hər 100 xəstənin təminən 40 nəfərində böyrək daşı əmələ gəlir. Daş təxmini və burada olur. Su özü də çox gözəl ödəm atıcı, toksin atıcı bir vasitədir. Bəli, biz başladıq və siz də ekranların önündə diqqətli şəkildə əyləşin və izləyin. Çünki bugün burada eşidəcəkləriniz və əyani şəkildə görəcəkləriniz çox informativ olacaq və bununla yanaşı sizin sağlamlığınıza xidmət göstərəcəkdir. Böyrək daşlarından danışacaq. Əvvəlcə sual yaranır şəxsən mənim özümdə ki, daşın bizim böyrəyimizdə nə işi var? Hansı səbəblərdən yaranır və onun müalicə üsulları hansılardır? Gəlin əvvəlcə böyrək daşı haqqında ümumi məlumatları öyrənək, daha sonra davam edəcəyik. Böyrək daşı xəstəliyi maddələr mübadiləsinin müxtəlif səbəblərdən pozulmasından irəli gəlir. Bəzi hallarda irsi xarakter daşıyan bu xəstəlik sidik yolları sistemində daşların yaranması ilə səciyyələnir. Ölçülərinə görə müxtəlif olurlar. 3 mm-dək olan daşlar kiçik, 15 cm-dək olanlar isə böyük ölçülü böyrək daşları adlanır. Böyrək daşı xəstəliyinin risk faktorunu artıran səbəblərdən biri də kalsiumu bol olan vitaminlərdən normadan artıq istifadədir. Ağartı, ət və ət məhsullarından az istifadə edərək xəstəliyin risklərini azaltmaq mümkündür. Yetərincə maye qəbul etmək böyrək daşı xəstəliyi ilə mübarizədə ən sadə üsuldur. Çünki bu zaman böyrək və sidik kanalları müntəzəm olaraq təmizlənir. Bel nahiyəsində olan küt ağrılar böyrək daşı xəstəliyinin əsas simptomlarından biridir. Fiziki gərginlikdən sonra sidiyin bulanması, qanlı olması və güclü böyrək sancısı böyrək daşı xəstəliyinin əlamətlərindəndir. Bunlarla yanaşı arterial təzyiqin artması, yüksək hərarət və ürək bulanma xəstəliyin simptomları arasındadır. Bəzən isə böyrək daşları özünü heç bir əlamətlə biruzə vermədən də uzun müddət mövcud ola bilir. Böyrək daşı xəstəliyinə məsuliyyətsiz yanaşmayaraq mütləq şəkildə müalicə etmək lazımdır. Əks halda onun fonunda böyrək iltihabi xəstəliklərə də yoluxa bilər. Xəstəliyin müalicəsi böyrəkdəki daşın ölçülərinə görə fərqlənir. Kiçik ölçülü daşların ambulator şəraitdə müalicəsi çox vaxt mümkün olur. Bu üsul effektiv olmadıqda isə xəstələr müalicəni stasionar nəzarətdə davam etdirirlər. Bəli, biz davam edək və böyrək daşı xəstəliyindən bəhs etdik. Kafiyə, böyrək daşı, yəni böyrək xəstəlikləri bir neçəsini sayın dediyinizdə tibbi təhsil olmayan bir insana hər zaman ağlımıza elə birinci böyrək daşı xəstəliyi gəlir. Nədən? Çünki bu qədər çox geniş yayılıb, nə qədər elmi inkişaf etsə də, hər nə qədər onun müalicə üsulları təkmilləşsə də, yenə də böyrək daşından bir çox insanlar elə əziyyət çəkməkdə davam edirlər. Bəs hansı səbəblərdən bu belədir? Böyrək daşları hansı formalarda, hansı növləri var və bunun profilaktikası, eləcə də diaqnostikası və müalicəsi haqqında bugün biz burada görəcəyik və eşidəcəyik. Doktor, mən düşünürəm ki, bizim bugün studiyamızın qonağı olacaq həkimimiz də öz təcrübəsində çox müxtəlif daşlar görüb indiyənə qədər və mənim ona suallarım həddindən artıq çoxdur. Odur ki, heç yubanmadan istəyirəm studiyamıza Azərbaycan Dövlət Tibb Universitetinin Urologiya Kafedrasının müdiri, akademik, əməkdar elm xadimi Sudeyev İmanverdiyevi dəvət edək. Buyurun, doktor. Salam, xoş gəlmişsiniz. Buyurun. Salam. Sudeyev müəllim, ümumiyyətlə Azərbaycan təbabətində, urologiyada verdiyi tövbələr Azərbaycan tibb tarixində yazılıb və hal-hazırda elə canlı olaraq da bizim qarşımızdadır. Mən deyərdim ki, sizin
Bundan sonra da Azərbaycan təbabətindəki o uğurlar, yeni gənc nəslin uğurlarının hamısının kökündə elə sizin bir müəllim olaraq da, eyni zamanda bir elm xadimi olaraq da böyük əməyiniz hər zaman olacaqdır. Hoş gəlmişsiniz. Teşekkür ederim, çok sağ olun. Doktor, biz ən düzgün həkimin qəbuluna düşmüşük onda. Hə? Sizin dediklərinizdən mən bu nəticəyə gəlmişim. Bəli, bəli. Südeyev müəllim verəcəyi məlumatlar bugün bizlər üçün çox mühümdür. Çünki böyrək daşı xəstəliyi nə qədər çox geniş yayılıbsa və nə qədər dediyim kimi bu geniş vüsat alan bir problemin öhdəsindən necə gələ bilərik sualı hər bir vətəndaşı istərsimiz maraqlandı. Axı, böyrək daşı xəstəliyindən kim sığortalanıb? Kim deyə bilər ki, mən də heç bir zaman böyrək daşı olmayacaq? Gəlin elə bu sualdan başlayaq. Təşəkkür edirəm dəvət etdiyinizə görə. Bu ciddi problem olaraq qalır və demək olar ki, nə qədər yeni diagnostik, müalicə üsulları yaransa da xəstəliyin sayı azalmır. O daim diqqətdədir, daim insanlar bu xəstəliyi keçirməli olurlar və ona görə də problemlər yaranır insanın öz həyatını yaşamaq üçün. Uroloji praktikada hər 100 xəstənin təxminən 40 nəfərində böyrək daşı əmələ gəlir. Ümumiyyətlə, bu daşların əmələ gəlməsi düşüncəsi həmişə insanları maraqlandırıb və bu istiqamətdə müxtəlif tədqiqatlar aparılıb. Daş xəstəliyi həm uşaqlarda əmələ gəlir, həm də böyüklərdə əmələ gəlir. Bax, indi uşaqlarda daşların əmələ gəlməsi bu çox vaxt bağlıdır. Dünyaya gələn uşaqlarda müxtəlif anomaliyalar ilə. Biz bilirik ki, iki böyrək olmalıdır bir insanda. Bütün sidik orqanları böyrəkdən əlavə onların anatomik yerləri var. Anomaliyalar olanda görürsən ki, böyrək öz yerində olmur. Öz yerindən daha aşağıda olur. Yaxud da ki, onun yer dəyişməsi ilə bağlı bir qrup anomaliyalar var. Başqa qrup anomaliyalar olduğu ki, görürsən, böyrəklər bir-birinə yapışmış olur. Nalvarı böyrəklər olur. Nalvarı və o nalvarı böyrəyin müəyyən hissələri ya yuxarı, əsasən aşağı hissələri bir-birinə yapışır, onurğanın önündə yerləşir və o çox müxtəlif görünüşlərdə olur. Yəni, var simmetrik olsun, onurğanın önündə sağ-sol hissəsi ortada birləşib, aşağıda birləşib bir-birinə. Bir də var ki, çox belə anormal bir formada, mürəkkəb bir formada görsən, elvarı, latın hərflərindən isə elvarı böyrək olur, ona bənzəyir. Esvarı böyrək olur. Süleyf müəllim, belə bir fikir var ki, böyrək daşlarının əmələ gəlməsi kimisi genetik irsi xüsusiyyəti ön plana çəkir, kimisi böyüklərdə əlbəttə böyrək daşı xəstəliyinin yaranma səbəbindən danışdıqda, kimisi irsi xüsusiyyət, kimisi qidalanmaya bağlı edir, kimisi zərərli vərdişlərə bağlı edir və yaxud da həyat tərzinə bağlıdır. Deyəlin elə doğru düzgün fikri sizdən elə eşidək, böyrək daşı böyüklərdə hansı səbəblərdən yarana bilər? İndi bax, mən ona qayıdıram bir daha. Onu biləsiniz ki, yəni anomaliya uşaqlarda daha çox daşların əmələ gəlməsinə səbəb anomaliyalar. Anomaliyalar olanda qan dövranı da böyrəkdə normal olmur tam. Və qan damarlarının böyrəyə daxil olması, böyrəyin daxili strukturu, onun ləyəni var, kasaları var, onlarla münasibəti pozulur deyə böyrəkdə əmələ gələn sidiyin sidi axarı vasitəsilə sidi kisəsinə keçmə prosesi pozulur, ləngiyir, şərait yaranır və ona görə sidikdə duz məhluludur. O çox qatı, çoxlu duzlar orada var. Ona görə də o daşın əmələ gəlməsinə səbəb olur. Amma böyüklərdə isə, bax, artıq yetişmiş insanlarda, həyat tərzi indi müasir dövrdə necə olur? Maşına mindi, getdi işə,
işini oturup hayata geçirdi. Sonra yine çıktı maşına bindi geldi eve. Pasif yemeğini hayat yedi, oturak yattı. Oturak hayat, hareket az ve çeşinin artması, mübadele proseslerinin pozulması bunlar. Hamısı daşların əmələ gəlməsinin əsab səbəblərindəndir böyüklərdə. Bax, bu heç vaxt unudulmamalıdır. İnsanın, bəli, genetik xüsusiyyətlərinin də şübhəsiz əhəmiyyəti var. Ailə var ki, bir neçə üzvlərinin hamısında daş əmələ gəlir. Övladlarında da daş əmələ gəlir. Bəli. Deməli, genetik meyillik var. Bu meyilliliyin biri də bayaq qeyd etdiniz, artıq çəkidim. Artıq çəki problemi buna bir səbəbdir. Onda belə çıxır ki, mənim kimi arıq insanlar üçün təhlükə çox azdır. Yəni ki, məndə böyrək daşı ola bilməz. Yoxsa yox? Bu genetik səbəblər orada var, bir. İkincisi, böyrəkdə iltihabı proseslər əmələ gəldi. Pielonefrit deyilən, böyrəyin toxuma və kəsəl əyən sistemdə iltihabı proses əmələ gəldi. Soyuq da idi. Birində ağciyər xəstəliyi, yuxarı tənəfis yolları xəstəliyi əmələ gəlir. Obrisində öd yolları xəstəlikləri əmələ gəlir. Obrisində mədə xəstəlikləri, qastritlər və s. cürbəcəm. Başqasında isə böyrək iltihab prosesi əmələ gəlir. Böyrəkdə iltihab prosesi əmələ gəldi, daşın əmələ gəlməsi üçün şərait yaranır. Bəs onda belə bir sual meydana gəlir. Deyək ki, böyrək daşı yaranıb. Böyrək sancısı olduğu halda, yəni sili yaxarı tutulur və yaxud da orada bizim tibbi dilində isə hidronefroz və s. bu kimi hallarla fəsad artıq. Fəsadlardır artıq. Bunu özünü göstərəndə müraciət edir pasiyentlər. Bəs vaxtında müraciət etməsi üçün hansı əlamətlərdə müəyyən edə bilər ki, məndə bəli böyrək daşı var və bu daş həqiqətən də hal-hazırda müdaxiləyə ehtiyac görülür, yoxsa bu daşın belə deyək, son bir az daha ertəliyib tibbi təqibə ehtiyacı var. Bu belədir. Böyrək daşı əmələ gəldi, orada tez mütləq iltihab prosesi əmələ gələcək. İltihab prosesi də böyrəkdə xroniki ola bilər, sönük gedə bilər, kəskin olsa o da həkimə gedəcək. Üşütmə, qızdırma, ağrı, o məcburdur geçsin həkimə, o müayinədə üzə çıxır. Amma xroniki gedəndə o ola bilsin ki, o qədər sönük geçsin ki, burada daşlar var, mən göstərirəm, daş gəlib elə həcmə çatır ki, 4-5 cm şaxələnir, böyrəyin bütün daxili kasa ləyən sistemini tutur. Ona qədər onu o dərəcədə incitməyibdir. Xroniki iltihab proses gedib, böyrək daşları get-gedə böyüyüb, o müraciət eləməyib. Bax, ona görə də, bax, diqqət eləyin, bu günləri bizim ölkəmizdə hörmətli prezidentimizin yanaşması elədir ki, bəli, bu çox ciddi əhəmiyyət kəsb eləyir. Hər il Azərbaycan vətəndaşlarını kütləvi olaraq müayinələrdən keçirmək. Bax, o kütləvi müayinələr zamanı o sönük, lal xəstəliklər üzə çıxarılır və onlar xilas olurlar vaxtında, artıq öz müalicələrini təşkil eləyə bilərlər, müraciət eləyə bilərlər, müalicə ala bilərlər. İstəyirəm söhbətimizi elə şikayət üzərindən quraq. Ona görə studiyamıza müraciət edirəm. Kiminsə böyrək daşına bağlı şikayəti varsa, gəlin, buyurun, buyurun siz, buyurun. Gəlin onun şikayətləri üzərindən söhbətimizi davam edək ki, həm aydın olsun, həm də gələcək xanım başa düşsün ki, onun problemləri nələrdir. Yeri gəlmişkən o daşları biz burada təqdim edəcəyik, hörmətli tamaşaçılar, diqqətiniz bizdə olsun. Böyrək daşının ölçüsünün əhəmiyyəti varmı? Əlbəttə var. Misal üçün, balaca daş əmələ gəldi, kəsələyən sistemi axı daim sidiyi qovmaq üçün yığılır, onu qovur. Daşı sidiyi axarına saldı, hələ böyrək özü sağlamdır. Ona o sıradan çıxmaq üçün hələ çox dəyişiklər olmalıdır. Amma balaca daş sidik yoluna düşdü, bərk ağrılar verəcək, o müraciət eləyəcək həkimə, o da müalicəsini alacaq, böyrək xilas olacaq. Amma böyrək daşı simptomsuz gedirsə, get-gedə daş böyüyürsə, o xroniki iltihabı proses böyrəyi get-gedə atrofiyaya məruz qalır. Yəni, böyrək toxuması, işlək toxuma get-gedə sıradan çıxır, məhv olur.
ve o böyrək çatmazlığına getirip çıxardır. Ve o iki tərəfli olsa, o məcburdur azıtılmaya, yani zəhərlənmə ve o gerek hem operasiya olub o ağrılardan yaxası qurtarsın, hem de böyrəklər işlemir, zəhərlənib, gerek artık hemodializ, yani aparatlarla onun qanını təmiz etsin ki, o yaşasın, hayatı devam etsin. Gəlin xanımın şikayetlerini dinleyin, doktor icazənizlə. Buyurun, özünüzü təqdim edin. Auditoriyadan tamaşaçımız. Xıdırova Səbinə, hörmətli həkim qonağınızı mən də salamlayıram. İllərcə mən də bu xəstəlikdən əziyyət çəkirəm. Nə vaxtdan bəri, artıq neçə ildir əziyyət çəkirsiniz? Uşaqlıqdan əziyyət çəkirəm, ancaq uşaqlıqda daş halına keçmirdi. Müəyyən yaşlara çatdıqdan sonra demək olar ki, bu hallar əvvəllər 2 ildən bir baş verirdisə, indi il yarım müddətlə müddət daha da yaxınlaşır. Bel nahiyəsində olur küt ağrılar. Öncə diaqnoz qoyulur ki, böyrəklərdə soyuq dəymə var. Ağrı vurur belə ayaqlara, qarın boşluqlarına vurur. Müalicə təyin olunur, müəyyən müddətə ağrılar sakitləşir və bir müddətdən sonra həmən ağrılar yenə baş qaldırır. Müayinədən keçdikdən sonra bəlli olur ki, böyrəklərdə duz kristalları əmələ gəlmişdi. Baxmayaraq ki, mütəmadi müalicə olunduğuna baxmayaraq. Yenə də təkrar müalicə götürürəm. Bir müddətdən sonra ağrılar daha şiddətli olur və bu dəfə hər şey başqa cür olur. Təcili yardım, bəzən xəstəxanaya çatdırılma. Nəticədə bəlli olur ki, böyrəkdən daş aralanıb, böyrək kasasına və yaxud sidik kisəsinə, sidik kanalına düşübdür. Böyrəkdə daş olmaq bir fəlakətdir. Böyrəkdən daşın aralanması, oy, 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 bu başqa bir fəlakətdir. Sualım budur ki, bunu yaradan səbəb nədir? Meyillik varsa, xüsusən soyuqda isə, o, görsən, özünü biraz daha tez bir uza verəcək, sizi narahat eləyəcək. O zaman da məcbursunuz dərmanlardan, spazmı götürən, ağrını götürən dərmanlardan istifadə eləmək, bitki silikozu dərmanlardan istifadə eləmək, o hələ möhkəmlənməmiş, bəşləşməmiş daşları görürsən, doğrudan da duz kimi xaric eləyir. Böyrək daşı var və pasiyent məlumatlıdır bu haqda. Amma o dəmləmələrdən istifadə edir. O böyrək daşının axarda gəlib, sidik kanalında, sidik axarında və yaxud da ki, keçərkən o maniyələrə rast gəlməsi, o travmanın yaşaması, ağrı prosesində olması bu realdırmı? Yəni, daşın ölçüsünün bir əhəmiyyəti varmı? Hansı hallarda bu olar? Hansı hallarda isə biz deyirik ki, xeyr, o daşı oradan yerindən tərpənmək ehtimalı var, bunu etməyin deyirik. Daş əgər 1 santimetrdən kiçikdirsə adətən, o sidik axarına keçmək ehtimalı var. Elə keçsə, o da əgər bəş ağrılar verəcək, ona müvafiq də gərək yanaşma olsun. Ağrı kəsici, sidik qovucu və s. Bu, onun vasitəsilə kömək edirsən, yavaş-yavaş daş xaric olsun. Amma indi müasir dövrdə fərqli yanaşmalar var. Bizdə artıq tamamilə fərqli avadanlıqlar var. Silik yollarından keçməklə, deməli, aparatlarla daşı qırıb, qum şəklini alıb, tökürsən yerə, qutarıb gedir və müvəqqəti stent də salırsan hələlik ki, spazm, narahatçılıq verməsin, yəni silik yollarının spazmı, böyrəkdən gələn silik axın pozulmasın. Sonra da bir müddətdən sonra, bir 2 həftədən, 3 həftədən sonra o stenti də xaric edirsən, insan daşdan azad olur. Amma böyük daşlar elədir ki, onlar get-gedə böyüyərək, dediyim kimi iltihab proses tədricən böyrəyi məhv edir. Amma onun ağrı vermək böyük daşın ehtimalı iltihaba bağlıdır bir tərəfdən. İkincisi də onun ucu bəzən elə formalaşır ki, ləyəndən sidik axarına keçən yerə gedir, keçir. Amma onda böyük daş bəş ağrılar verə bilər. Nə qədər ki böyrək işləyir, sidik əmələ gəlir, yaxşı xarici olmur, o bərk ağrı verə bilər. Südeyif müəllim, mən tələbəlik illərim yadıma düşdü. Siz elə gözəl izah edirsiniz ki, heç tibbi təhsil olmayan insanda bunu elə axarlı qaydada hamısını dərk edir və gözünün önündə canlanır. Mən belə başa düşdüm ki, xanımın elə bir ciddi problemi yoxdur, sadəcə özünü gözləməlidir və bəzi proseslərdən keçməlidir. Çox sağ olun, təşəkkür edirəm. Riayət eləsə, rahat yaşaya biləcək. Bir alqışlar gəlsin bizim. Və
Bəli, biz qaldığımız yerdən davam edirik və məhz böyrək daşı xəstəliyindən danışmışkən, böyrək daşı xəstəliyinin müalicə üsullarından bəhs edəcəyik. Bilirik ki, daha əvvəllər açıq əməliyyatlarla icra olunan bir çox belə deyək, böyrək daşının müalicə üsulları indi artıq laparoskopik, endoskopik, çox kiçik, az travmatik belə deyək, izlərlə o möhtəşəm, o böyük əməliyyatları, böyük həcimli əməliyyatları icra etmək mümkündür. Və bu haqda da biz elə indicə bəhs edəcəyik. Qonağımızı dəvət etdikdən sonra diqqətiniz bizdə olsun. Qeyd edim ki, verilişimizin ikinci qonağı Azərbaycanda böyrəkdə ilk dəfə laparoskopik əməliyyatı etmiş bir şəxsdir və onun təcrübələrini bölüşmək bizimlə və tamaşaçılarımız sizinlə çox maraqlı olacaq. Odur ki, qonağımız Rauf Nağıyevdir, tibb elmləri doktoru, Səhiyyə Nazirliyinin ekspert mütəxəssisi. Buyurun studiyaya zəhmət olmasa. Salam, xoş gəlmişsiniz. Xoş bulduk. Salam Rauf doktor. Salam, xoş. Buyurun, əyləşin. Buyurun. Biz yeri gəlmişkən, siz gələnə qədər Südeyev müəllimlə, çox hörmətli Südeyev müəllimlə, böyrək daşı xəstəliyinin ilkin məlumatlarını tamaşaçılarla paylaşdıq. Dedik ki, böyrək daşı nədir, hansı əlamətlərlə özünü büruzə verir və Südeyev müəllim söylədi ki, artıq müasir zamanda, hətta o stentlərdən də bəhs etdi, müasir zamanlarda o müasir yanaşmalar var. Artıq tibb tarixi inkişaf etdikcə elə bizim Azərbaycan tibbində də əlbəttə bu özünü təzahür etdirir. Və mövzu gəldi o əməliyyatlara, böyrək daşı xəstəliyinin müalicəsinə gəldi və istəyərdik bu haqda sizdən ilkin fikirləri eşidək. Çox sağ olunuz. İlk öncə dəvətinizə görə çox dərin təşəkkürümü bildirirəm. Öz müəllimimin yanında cərrahi əməliyyatlardan danışmaq bir qədər məsuliyyətlidir. Südeyev müəllim uzun illərdir bu sidik daşı, böyrək daşı xəstəliyinin bütün növ variantlarının cərrahi müalicəsindən məşğul olur. Son dövrlərdə də biz onun rəhbərliyi altında daha müasir üsulları tətbiq edirik. Qapalı endoskopik, laparoskopik üsullarla böyrəklərdən, sidik axarlarından, sidik kisəsindən, yəni az invaziv üsullarla bu daşları xaric edirik. Ümumiyyətlə, sizə demək istəyirəm ki, bugün dünyada böyrək daşı və sidik daş xəstəliyinə görə açıq əməliyyatların sayı bütün dünyada olduğu kimi bizim ölkədə də hər il bə il azalmağa doğru gedir. Dünya statistikasına görə yalnız 2% hallarda açıq əməliyyat olunur, 98% hallarda qapalı əməliyyatlara üstünlük verilir. Bu qapalı əməliyyatların üstünlüyü bildiyimiz kimi gözəl kosmetik effekti, qısa reabilitasiya dövrüdür, xəstənin öz işinə, cəmiyyətə qayıtması daha qısa müddətdə olur. Cərrahi baxımdan da üstünlüyü odur ki, Südeyev müəllim də izah elədiyi kimi bu sidik daşı xəstəliyi təkrarlanma ehtimalı yüksəkdir və illər sonra xəstələrdə təzədən daş əmələ gəlmə ehtimalı var və az invaziv üsulla müdaxilə eləyəndə növbəti müalicə üsullarını da tədbiq eləmək mənim fikrimcə daha asan olur cərrah üçün. Yəni bu günləri dünyada robotik cərrahiyyədən başqa robotumuz yoxdur, təəssüf ki. Digər bütün növ əməliyyatlar bizim klinikamızda icra olunur. Doktor, mənə maraqlıdır. Bax, əməliyyatdan qorxan şəxslər var və hansı hallarda əməliyyat qaçılmazdır? Yəni bunun ilkin müalicəsi var və bir yerdən sonra yəqin ki, əməliyyat olunmalıdır. Cərrahi müalicəyə xüsusi göstərişlər lazımdır, təbii ki. Bu, daşın ölçüsündən, daşın yerləşməsindən, daşın törətdiyi fəsadlardan, böyrəyin funksiyasına təsirindən aiddir. Təbii ki, cərrahi müdaxilə bir son seçimdir. Ona qədər konservativ müalicələri də tətbiq eləmək lazımdır. Amma bir professional yanaşma lazımdır da. Böyük bir mərcanvari daşı konservativ dava dərmanla müalicə eləmək, illərlə bu xəstəni uzatmaq, heç bir onun təbii ki, mənası yoxdur. Əsasən, kiçik ölçülü daşlarda
Yani daşların bu təsnifatına göre 5 mm'ye kadar 5'den 10'a, 10'dan 20'ye ve 20'den büyük belə bölünür. Yani 10 mm ölçüde daşlara bir de ki onun tərkibindən asılıdır, sıxlığından. Konservativ cəhd edib, eğer ciddi böyrəkdə dəyişiklikler yaratmırsa həmin daş, konservativ onu cəhd edib müalicə eləmək, parçalamaq və yaxud xaric oluna bilər özü, ona cəhd eləmək olar. Digər hallarda isə cərrahi müalicə üsullarından da istifadə olunur. Tamaşaçılar indi hamısı oturub gözləyirlər. Çünki Südeyev müəllim dedi ki, biz o daşları da göstərəcəyik. Böyrək daşı xəstəliyi olmayan hər hansı bir kəsdə ümumiyyətlə bu haqda təsəvvür yoxdur. Eğer tibbi təhsili yoxdursa, təsəvvürü belə yoxdur. Oysa daşların ölçüləri, rəngi əslində necə olmalıdır? Sayı, bax bunlar hamısı mühümdür. Və harada yerləşir? Yəni böyrək içində qısa desək, harada yerləşir? Onlardan biz burada gəlin. Doğrudan da məni həmişə düşündürən bir sual var ki, börek yani o kadar da büyük bir orqan deyil de, səhv eləmirəmsin. Və o daşlar orada hansı ölçüde olur və necə yerləşir? Əsas hansı hissələrində yerləşir? Rauf doktor, siz Bəli. Yaxınlaşın zəhmət olmasa. Bu daşlar, bu isə börek. Hal-hazırda gəlin biz, buyurun, buyurun göstərin. Burada nəyi görürük və bu daşları hara yapışdırmaq lazımdır? Mütəxəssis olaraq siz deyin. Böreği kəsikdə görürsünüz siz. Bu kəsələyən sistemidir və böreği parenximasıdır. Böreği əsasən iki komponentdən, strukturdan ibarətdir. Böreği parenximasında bu sidik əmələ gəlir. Bu isə toplayıcı sistem deyirlər. Sidiyi bir növ toplayır, ondan sonra sidik axarlarından xaric edir. Bu kəsələyən sistemi bu adlanır. Üç qrupa biz bölürük. Yuxarı qrup kəsalar, orta qrup kəsalar və aşağı qrup kəsalar. Bunlar hamısı açılır. Xırda kəsalar böyük kəsalara və böyük kəsalar da açılır böyrək ləyəninə. Yəni bu sistemə toplayıcı sistem deyirlər. Yəni yerləşdirir. Bunu götürür, oraya yerləşdirir. Yəni bu daş əslində toplayıcı sistemin hər bir hissəsində ola bilər. Kəsa daşı ola bilər. Misal üçün aşağı qrup kəsada bir daş ola bilər. Bu daşın xaric olunması özü özlüyündə daha çətin olur. Çünki burada kəsayla ləyən arasında bucaq nə qədər iti olsa, o qədər o daşın buradan xaric olması ehtimalı azdır. Hətta indi eşitdiyiniz kimi zərbə dalğa litotripsiyası var. Aşağı qrup kəsada olan daşlara çox effektiv müalicə üsulu deyil. Çünki bu daş xırda olsa belə, hətta onu parçalasa, o parçalanmış hissələr buradan gəlib o bucağı keçib, ehtimal çox azdır, 30%-ə qədər. Bu axarın diametrinin əgər böyükdürsə, xüsusilə. Əlbəttə, o mümkündür ölçəkliki. Düzdür, konservativ olaraq spazmolitiklərdən və digər dərman preparatlarından istifadə edərək, axarın diametri mənim qədər yəni, genişləndirmə olur. Yəni aşağıda olarsa belə olur, bəs yuxarıda olarsa? Burada olmaz. Bu böyrək parenkimasında daş olmaz. Kəsələyən sistemdə. Ancaq bu toplayıcı sistemdə. Orta kəsada ola bilər, yuxarı kəsada ola bilər və böyrək ləyəndə. Fərqi nədədir? Fərqi nədədir? Fərqi yerləşməsi. Neçə daş ola bilər orada təxminən? Yəni hər halda ölçüsünə bağlıdır. Çox ola bilər. Yəni əməliyyat sırasında onlarla daş çıxartdığımız xəstələr olub. İri bir mərcanvari. Yəni o aslıdır böyrəyin strukturundan. İndi doktor, mənim sualım yaranır. Bu bizim əyani böyrəkdən çıxan daşlarımızdır bu şəkildə. Fərqli daşlar var bu formada. İndi biz birazdan onların tərkibi barədə danışacağıq. Mənim çox maraqlıdır ki, onlar nəyin birləşməsindən yaranır bu şəkildə. Normal daşa oxşuyur, baxın. Bu formada. Aha. O daha çox. Bu hətta çox belə qəribə bir forması var. Aha. Belə. Və çox maraqlıdır ki, bu daşların indi ölçüləri və formaları fərqlidir. Sizi mən bura masanın arxasına dəvət edirəm. Bir cərrah olaraq kafiyə də keçsin. Mən isə arxadan indi elə bir şey gətirəcəm ki, diqqətli olun. Belə bir mütəxəssislər studiyamızdadırsa, nədən biz də burada sizlər üçün canlı-canlı bu böyrəkləri nümayiş etdirməyək? Əlcəklərimizi buyurun, doktor. Bu nə böyrəkdir? Skalpelimizdir. İnsan böyrək deyil bu arada. Bərbaşdan söyləyək biz bunu. İndi burada nə edəcəyik? Bu böyrəkləri həkim mütəxəssis
keserek içinde bak az önce gösterdiğimiz taşların yerini bize canlıdan alınmış böyrekte gösterecek. Hatta bu prosedürü göstermek için yani şekilde biz Rauf doktora halat da giymeyi təqdim her şey qaydasına uyğun olmalıdır. Bəli, Rauf doktor artık ağ halatı giyindi, tam hazırıq. Burada hal hazırda biz bu böyrekleri bu skalpel vasitesiyle cerrah kesiyi ederek o az önce gördüğümüz kasa leyen sistemini təqdim etmeye çalışacağız. Hal hazırda biz ne edirik? Kesi yaparız. Ve seksiyon kesi yaparız. Aslında böyrek taşı hastalığında böyrek xaric olur, yoksa daşlar xaric olur? Eğer böyrek funksiyasını itiribsə, daş səbəb də daşdırsa, onda böyreğin özünü de xaric etmək olar. Deməli, bizi yuxuya verəndən sonra bu prosesler baş verir də. Belə yox, hansı ki biz narkozda oluruq. Bu şəkildə yox, ama buna bənzər olur. Çok maraqlıdır onun içi. Bu, yaxından indi biz çalışacağız onu göstərək operatörlerimizin köməyiyle. Bu da həqiqətən çox əl qabiliyyəti. Əl qabiliyyəti istəyir. Çünki cərrah olmayan bir kəs bax, eyni bu davranışları məncə edə bilməzdi və o dəqiqliklə ən azından mən barmağımı kəsərdim orada. Seksiyon kəsi aparıldı və bayaqki maketdə gördüyümüz kimi aşağı, orta, yuxarı qrup kəsalar, böyrək ləyəni və buna biz ləyən sidi axarı segmenti dediyimiz bir yerdir. Ləyənin sidi axarına keçən yerdir. Biz bu qoyun böyrəyində bunu biraz açıq kameralara doğru göstərək. Açıq görürük. Bura isə böyrəyin parenximasıdır. Yəni böyrəyin əsas funksional vəziyyətinə demək təsir edən bir böyrəyin hissəsidir. Yəni sidik burada dediyimiz kimi əmələ gəlir. Bütün məməllərdə olduğu kimi qoyun böyrəyinin də strukturu insan böyrəyinə yaxındır. Burada da bu böyrək parenximasını görürük və böyrəyin toplayıcı sistemini görürük. Aşağı qrup kasalar, orta qrup kasalar, yuxarı qrup kasalar bunlar birləşir böyrək ləyəninə və buradan dediğimiz bizim demək ləyən sidi axarı segmenti, yəni ləyənin böyrək ləyənin artıq digər orqana, sidi axarına keçən yeri də açıq görsənir. Hansı ki daşlar bu hissədə yerləşir. Daşlar bəli bu hissədə. Bu insandan çıxan daşı istəyirsiniz bunun üstünə qoysaq biz. Daş təxmini və burada olur. Kəsə ləyən sistemində. Yəni bu mərcanvari daşdır. Gördüyünüz kimi buynuzları, bu daşın buynuzları bu toplayıcı sistemi xatırlayır. Və daş onun formasını tam alır. Onun formasını alır. Qapalı əməliyyat dediyimizdə heç vaxt biz bu daşı belə görmərik. Biz buradan alt kasadan adətən böyük belə daşlar olanda girib bu daşı parçalayıb fragmentlər hissəsində çıxardırıq. Amma açıq əməliyyatlarda bu daşı tamamilə bütövlüklə çıxartma imkanı var. İstəyərdim Südeyev müəllim, sizin fikirlərinizi alaq. Açıq əməliyyat dedikdə kimlərə icra olunur və az öncə mənim verdiyim sualda böyrək orada mahiyyət nədir, hədəf nədir? Böyrəyi xaric etməkdirmi, yoxsa biz elə orada daşlar xaric edirikmi, edə bilirikmi? Bu böyrək daşlarının müalicəsində Rauf müəllim söylədi. Get-gedə bu instrumental operasiyalar dəridən keçməklə, sonra sidik sistemindən keçməklə, uretrorenoskopik, yəni sidik yollarından, sidik kisəsinə, sidik axarına və böyrək ləyəninə keçərək, balaca daşlar 2 santimetrə qədər onu əzmək, deməli, artıq praktikada geniş tətbiq olunur. Qalan hallarda isə böyrəkdə 2 santimetrdən böyük daşlar olsa xüsusən onları perkutan dəridən keçməklə böyrəyə deşib əzmək söhbəti artıq o qədər real bir praktikaya keçmişdir ki və bu geniş yayılıbdır bu günləri. İndi bizim klinikamızda bu bütün bu operasiyalar aparılır. Və mən sizə deyim ki, bizim klinikamız o dövrdə ki, hələ bu operasiyalar instrumental aparılmırdı geniş, dünyada ən böyük təcrübəsi olan bir klinikaydı. Yəni mən bu məruzələri, yəni böyrək mərcanvari daşlarının xaric olunması əməliyyatlarını Stokholmda,
Avrupa'nın müxtəlif şəhərlərində, İskandinaviyadan tutmuş Türkiye'ye kadar her yanda biz bunu demeli məruzələr eləmişik, hamısı görürlər. Ve bizim bu sahədə olan praktikamızın çox olmasının bir səbəbi də vardı ki, bizdə təəssüf olsun ki, gecikmiş müraciətlər çox olurdu. Yani səhiyyən səviyyəsinə qədər yüksək olarsa, o qədər böyük daşlar əmələ gələ bilmir, vaxtında müalicə alırlar. Amma bizdə bu hələ indiyənə kimi də mərzəmvari daşlar çoxdur. İndi kimə biz açıq-açıq operasiya edirik? Əvvəla Rahab müəllim söylədi ki, yaxşı olur ki, sən dəridən keçməklə böyrəyi deşib təmizləyirsən, təmizləyə bildin. Sonradan bir müddət keçdi, bir də daş əmələ gəldi, sən bir də ora girib, bir də təmizləyir. Açıq operasiya belədir ki, sən böyrəyi toxmalardan ayırırsan, onun gərək kəsələ, onun qan dövranı var, gərək elə giriş eləyəsən ki, damarlar zədələnməsin və bəzən mənim xüsusi yanaşmam var, dünyada biz bunu yaymışıq. Böyrək arteriyası sıxılır ki, qan gəlməsin o dövrdə. Sən manipulasiya eləyəndə lazım olsa böyrək toxumasını da kesirsən. Böyük yayılmış daşlardır. Sən o daşları xaric eləyəndən sonra, tikiş qoyandan sonra artıq qan gəlməyəcək böyrək arteriyasından sıxıcını götürürsən. Amma bu dövrdə ki, sən böyrək arteriyasını sıxırsan, böyrək toxumasında elə dəyişikliklər əmələ gələ bilər ki, sonradan onun fəaliyyətinə mənfi təsir eləyə bilər, o xeyli öz funksiyasını itirmiş olar. Və biz antişimik, yəni böyrək arteriyasını sıxanda xüsusi müalicə tətbiq edirdik. Eksperimentdə onu öyrənmişdik, praktikada tətbiq eləmişdik, dünyaya yayırdıq, indi də davam edirik. O müəyyən laparoskopik operasiyalarda da o yanaşma əhəmiyyətini hələ itirməyib. Bəzən Rahab müəllim dedi, onlarla daş olur. Yüzlərlə kiçik daşlar, böyük daşın şaxəsi tutub, kasada isə balaca-balaca daşlar 1 mm, mm yarım. Doludur onun bütün yüzlərlə, yuxarı qrup kas, aşağı qrup. Sən yayıl böyük mərcəmvarı daş, şaxəli böyrəyin funksiyasını da sarsılıb xeyli. Girəsən bir dəfəyə aparatla onların hamısını təmizləyə bilməyəcəksən, bütün kasalara girə bilməyəcəksən. Deməli, sən ona əvvəlcədən deyirsən xəstəyə ki, sənə bir neçə dəfə operasiya olacaq. Ola bilsin, iki dəfə, üç dəfə. Amma bu elə dildə asandı. Sən gərək o böyrəyi deşəsən, orada qanaxma təhlükəsi var, cürbəcür problemlər var. Sonra narkoz verirsən. Bu asan şey deyil axı. Ona görə də belə hallarda açıq operasiya daha üstündür. Sən bir dəfəyə... Yəni, bu individualdır. Xəstəyə görə dəyişir. Çoxluğu, şaxəli olması, kasaların bütün sistemlərin tutulması, sən bir dəfəyə bu operasiyanı, açıq operasiyanı rahat həyata keçirə bilərsən, nəinki instrumental. Bu bir. İkincisi də, bu daşlar elə fəsadlar verir ki, bir böyrək tamam sıradan çıxır. Onun nəinki içərisində, İrinli proses gedir, qatı irin əmələ gəlir və o irinli proses böyrək toxumasında gedən iltihab proses onu bütün ətraf toxumalara elə pərçim eləyir ki, çapıqlar əmələ gəlir böyrək ətrafında. Böyrəyin həzmi böyüyür, sağ tərəfdə aşağı boş venaya, 12 barmaq bağırsağa, yoğun bağırsağa, çəmbər bağırsağa. Aşağı boş venaya, bilirsiniz, təhlükəlidir. Sən o böyrəyə yerə çıxarasan, onu aparatla çıxara bilməzsən elə. Açıq böyrəyə çıxarmaq məcburiyyətində qalırsan, açıq operasiya edirsən. Əgər olur böyrək, sağdırsa. Və biz qaldığımız yerdən söhbətimizi davam edəcəyik kafiyə. Bəli, yaxşı həkim verilişi belə bir verilişdir ki, burada yaxşı həkimlər danışır, təcrübələr aparılır və əyanı biz hər şeyi göstəririk. Qısa aradan sonra yenə sizinləyik. Bəli.
Bəli, böyrək daşları xəstəliyindən danışırıq və doktor, el arasında insanlar bir-birinə məsləhət verir. Məsələn, böyrək daşları xəstəliyindən söhbət düşəndə deyirlər ki, mən yaxşı bir çarə bilirəm. 40 buğumu dəmlə, məsələn, gündə 3 dəfə iç, çox yaxşı olacaq. Pendir bıçağı kəsən kimi sənin xəstəliyin də bitəcək. Bunlar doğrudurmu? Tibbi bir əsası varmı? Bütün bunların cavabını tapmaq üçün əvvəlcə gəlin sujetimizi izləyək. Ümumiyyətlə fitoterapiya nədir? Bu müalicə üsulunun böyrək daşlarının xeyri nədir? Daha sonra davam edərik. Fitoterapiya müxtəlif xəstəliklərin müalicəsinin istifadəsində geniş yayılıb. O, elmi əsaslarla tətbiq edilən xalq təbabətidir. Fitoterapiya bitkilərin ölçü miqdarını, hansı növlərinin qarışdırılmasının mümkünlüyünü və onların orqanizmə təsirini müəyyənləşdirir. Dərman preparatlarının tərkibində bildiyimiz bu aktiv maddələr hamısı milliqramına, mikroqramına qədər dozalanmış formada olur. Amma bitkilərin tərkibində isə həmin o dediyimiz aktiv maddələri ayırmaq, onlara hansısa bir preparat formasında eləmək bəzi hallarda mümkün olmur. Bitkilərdən də istifadə zamanı həmin tərkibdəki ayrı-ayrı maddələr müxtəlif təsir xüsusiyyətlərinin meydana çıxmasına gətirib çıxardır. Bitkilərin müalicə məqsədi ilə istifadə olunmasının tarixi çox qədimdir. Belə ki, Şumerlərin və Assurların əlyazmalarında bu barədə yazılara rast gəlmək olar. Çox qədim dövrlərdə Çin və Hindistanda tətbiq edilən bu üsul müasir dövrümüzdə də dəyərləndirilir. Tibb elminin atası sayılan Hipokratın kitablarında da bitkilərdən söhbət açılır. Dünyaca məşhur İbn Sinanın əsərlərində bitkilərin faydaları haqqında maraqlı qeydlərə rast gəlmək olar. İndiki dövrümüzü nəzərə alsaq, xəstəliklərin hamısı demək olar ki, xroniki gedişatdadır. Vaxtaşırı olaraq həmin xəstəliklər kəskinləşir, vaxtaşırı olaraq da sakitləşmə dediyimiz remissiya dövrünü alırlar. Xüsusilə həzm sistemi orqanlarının, tənəffüs yollarının, ürək-damar sistemi xəstəliklərinin kəskinləşmə dövründə belə bitkilərdən istifadə olunması arzu olunmaz effektləri gətirib çıxarda bilər. 20-ci əsrin alimləri isə laboratoriya araşdırmaları nəticəsində bitkilərin farmakoloji tərkibləri haqqında məlumatı təsdiqləyib. Bəzi bitkilər var ki, onları dərmanlarla birgə qəbul etmək tövsiyə olunmur. Məsələn, sarımsaqla, varfalanı dərmanla birlikdə qəbul etmək qanaxma verir. Və belə hallarda da insanlar həkim məsləhəti olmadan, hər hansı bir qohumun və yaxud da ki, qonşunun məsləhətinə görə bitki müalicəsinə üstünlük verirlər. Və belə hallarda da müəyyən xəstəliklər var ki, onların belə deyək də, daha irəli dərəcədə, irəliləməsinə qədər gətirib çıxardırlar. İndi bütün ölkələrdə tibbi apteklərə rast gəlmək mümkündür. Bu apteklərdə insan orqanizminə zərərli olmayan bitkilər qurudulmuş şəkildə satılır. Bu bitkilərdən dəmləmə şəklində istifadə olunur. Bioloji aktiv maddələrin miqdarı bitkinin hansı mövsümdə yığılmasından, çiçəklənmənin neçənci günündə yığılmasından, bitkinin hansı hissəsindən, kökündən, gövdəsindən, yarpağından, çiçəyindən və yaxud da ki, meyvəsindən istifadə olunmasından, həmin bitkinin hansı formada qurudulmasından və hansı formada qəbul olunmasından çox şey asılıdır. Əsasən, mədə xurası, qastrit, öd daşları, eləcə də yüksək xolesterin, hipertoniya və bu kimi digər xəstəliklərin müalicəsi üçün müxtəlif bitki çaylarından istifadə olunur. Mütəxəssislər qapalı və havasız yerdə saxlanılan çayların qəbulunu məqsədə uyğun bilmir. Bəli, biz davam edirik qaldığımız yerdən və fitoterapiyadan danışdıq. Fitoterapiya yoxsa Türkiyə çarə? Yəni, bunlar eynidirmi? Hansı hallarda tətbiq olunur? Və insanlar var ki, kafiyə dediyin kimi Türkiyə çarə. Mən bir üsul bilirəm. Bəli. Yəni, özünü müalicə prinsiplərinə istifadə edirlər. Oysa, mütəxəssis fikrini almadan bunu edirlər. Bəli. Bax, bunları biz bugün buradan tam mütəxəssisindən soruşacağıq. Bizim studiyamızda urologiya sahəsində sözünü əsl mənada demiş, söyləmiş mütəxəssislərə əyləşib. Elə gəlin sualı sizlərə ünvanlayaq. Fitoterapiyanın burada rolu nədir? Fitoterapiya qədimdən məlum bir yanaşmadır. Bir çox xəstəliklərin müalicəsində, o cümlədən də böyrək daş xəstəliyinin müalicəsində. Bitki, fito, bitki vasitəsilə müalicənin aparılmasıdır. Bizim praktikada, uroloji praktikada bir qayda olaraq fitoterapiyadan geniş istifadə olunur. Məsəl üçün, şəxs əməliyyata hazırlaşır,
böreğde iltihap prosesi olur. Daş dediğim şey əmələ gəlir, iltihap prosesi əmələ gəlir. Bu prosesi səngitmək üçün sən ona antibakterial müalicə məsləhət bilərək, həm də fitoterapiya məsləhət bilirsən ki, böreğin o fəaliyyətini biraz aktivləşdirsin, sidiyin əmələ gəlmə prosesini daha da yaxşılaşdırsın və böreğdə olan iltihab proses səngisin. Yəni o sidi əmələ gəldikcə bu təmizlənir, yollar sabah operasiya eləyəndə o daha tez sağalır. İkinci istiqamət odur ki, yəni operasiya eləyəndən sonra lazımdır ki, sidik yolları aktiv hərəkətdə olsun. Axı bu sidik böyrəkdən elə belə sidik kisəsinə gəlib çıxmır. O kasalar sıxılır, böyük kasaya ötürür sidiyi, böyük kasa sıxır, ləyənə, ləyən sıxılır sidik axarına. Sidik axarı üç hissədə ibarət. Bir hissəsi sıxılır, o bir hissəsi açılır, o bir hissəsi sıxılır, o bir hissəsi açılır, gedib çıxır sidikliyə. Və bu fitoterapi onu aktivləşdirir. Böyrəyin toxmasında kasa ləyən sistemində əmələ gəlmiş iltihabı proses sönür, tez bərpa olur. Bərpa olan yerdə də duzların çökməsi üçün şərait aradan götürmüş olur. Yəni, yekun olaraq bu, Rauf doktor, mənə razılaşarsınız ki, elə bir ki, xəstəliyin müəyyən bir mərhələsinə qədər təbii yollarla müalicəni siz də məsləhət görürsünüz. Əlbəttə, akademikin dediyinə mən də tam 100% qatılıram. Həm əməliyyat öncəki hazırlıqda bu fitopreparatların müsbət effekti var. Həm də ki, metafilaktika dediyimiz, yəni əməliyyat edib, daşı götürdükdən sonra belə təzə daşların əmələ gəlməməsində bu fitoterapiyanın böyük önəmi var. Düzdür, biz otlardan indi dərman özümüz düzəltmirik, amma ot tərkibli, bitki tərkibli dərmanları istifadə edirik. Amma gəlin bunu da etiraf edək ki, bizim insanlarımız adəti üzrə bunu mütəxəssisdən soruşmaq əvəzinə kimiləri zəif kilo atmaq üçün, arıqlamaq üçün istifadə edir. Heç fərqində deyil ki, böyrək daşı var, yoxdur, olar, olmaz. Kimləri isə fərqli səbəblərdən istifadə edir. Fitoterapiya dedikdə nədən söhbət gedir və kimlər nə zaman, necə tətbiq etməlidirlər, mütəxəssis bizə deysin. Bəli, mütəxəssis deməlidir, nəinki qonşudakı Fatma xala. Ona görə də gəlin bu işi öz mütəxəssisindən soruşaq. Elnur Eldaroğlunu dəvət edirəm, fitoterapevtimizi. Buyurun, studiyaya zəhmət olmasın. Salam, xoş gəlmişsiniz. Heç zəhmət olmasa. Xoş gəlmişsiniz. Gəlin elə birbaşa, doktor, keçin masanın arxasına və biz sizinlə söhbətimizi burada başlayaq, mən düşünürəm. Bugün biz, doktor, ondan danışırıq ki, böyrək daşı xəstəliyində insanlarımız ənənəvi təbabətlə yanaşır, bir də fitoterapiyadan istifadə edirlər. Sadəcə böyrək daşları deyil, ümumiyyətlə sidik qovucu effektinə görə də istifadə edirlər. Oysa fitoterapiyanın əhəmiyyəti nədir? Nə zaman, kimlər istifadə etməlidir? Və bu masanın üzərində gördüklərimizdən də mən düşünürəm bugün biz yeni nəsə öyrənəcəyik. Elə bir hisslər var. Təbii ki, əslində fitoterapiya tək fitoterapiya deyil, apiterapiya və fito ilə apinin birlikdə apifitoterapiya. Bunlar hamısı inteqrativ təbabətin içərisində daxildir. Digər terapiyalar da var. Sadəcə olaraq böyrək daşlarına görə mən digər terapiyaların adını çəkməyəcəm. İnteqrativ təbabət artıq dünyada artıq kafedr olmuş və xalq təbabəti anlayışından çıxmış. Yəni, xalq təbabəti, qədim üsullar, adını türkə çarələr və yaxud da müəyyən üsullar deyirdilər. Amma artıq bu bir elmi dayanıqlığı olacaq bir üsula gəlib çıxmalıydı. Və artıq inteqrativ təbabət məşğul olur. Necə ki, bölünürdür şərq təbabəti, ayurvedik tip, bir sıra üsullar tətbiq olunurdu, hər bir xalqların özünə məxsus. Amma bu belə deyil. Kimyəvi tərkibi önəmlidir, məsələn. Bəzi bitkilərin kimyəvi tərkibi kimə olar, kimə olmaz. Dərmanları necə ki, içlik vərəqlərində yazılır ki, bu dərmanı filan çəkidə bu qədər istifadə olunmalıdır. Digər dərmanlarla bərabər istifadə olunmamalıdır, yan təsirlər nədir? Bu bitkilərə də keçərlidir. Və fitoterapiya da o demək deyil ki, bütün gördüyümüz otlar hamısı faydalı olmalıdırlar. Və yaxud da bitkilərin hansı hissəsi istifadə olunur?
Elə bitki var kök istifadə olunur. Elə bitki var onun qabıqları istifadə olunur, çiçəyi. Hansı məqsədlə istifadə olunur? Bəli, bəli. Və bu bitkilərdə məsələn bəzilərinin kökü istifadə olunan bitki var ki, onun çiçəyi zəhərlidir. Çiçəyi istifadə olunan var, kökü zəhərlidir. Məsələn, böyrək daşları üçün istifadə olunacaq bitkilərdən məsələn artıq PubMed-də də məqalələrini rastlaşa bilərsiniz. Araşdırıblar. Azərbaycanca başın ağacı bitkisi gedir. Viburnum opulus latınca adlanır. Bunu 3-4 mm-lik daşlarda istifadə edirlər. Çox təəssüf ki, bəzən daşın harda olmağından asılı olmayaraq ağrı tutub, mən gedim ayqulağı yaxşı bitkidir, bunu istifadə edeyim kimi yanaşmalar bəzilərinə yaxşı təsir göstərə bilər. Niyə görə? Ola bilsin çox kiçik kristallar olsun. Yəni, onlar çıxıb gedə bilər. Yəni bu qərarı pasiyent özü verir. Bəzən özləri verirlər, bəli. Və bu kristallar olanda o özünü çox yaxşı hiss eləyə bilər. Çünki ayqulağı sidik qovucu bitkidir. Orada ha nəyisə əritməyəcək. Və bu ispatlanıb ki, elə bir təsiri yoxdur. Amma böyük bir daş olarsa və bu artıq kanalda problem yaradarsa, ciddi hidronefrozlara gətirib çıxarda bilərlər. Bu arada hidronefroz dediyimizdə daşın bax bu axarda qalması nəzərdə tutulur və sidik burada yığılıb qalır. Qələvi mühitdə əmələ gələcək daşlarda qələvi mühiti turş mühitləşdirəcək bitkilərə ehtiyac var. Turş mühitdə əmələ gələcəklərdə qələvi mühitləşdirəcək bitkilərə ehtiyac var. Yoxsa ki, məsələn, mən itburnu içib böyrək daşlarımı müalicə edim. İtburnu içib böyrək daşını müalicə edənlər bəlkə də var. Amma itburnu özü tək şəkildə oksalat daşını yarada bilir. Hətta oksalat daşını müalicə etdikdən sonra, uroloqlar əməliyyat etdikdən sonra onlara pəhriz qaydası verirlər. Bu olmaz, olmaz, filan bitkilər olmaz, filan qidalar olmaz. Amma o demək deyil ki, bu fosfat və urat üçün də keçərlidir. Bitkilər də onun kimidir. Məsələn, sizin hamımızın gördüyümüz ən çox məşhur olan daşqapan bitkisidir. Oduncağı görünəcək. Daşqapan çox məşhurdur. Və daha çox bizim ucqar yerlərdə, kəndlərdə mən böyrək daşlarımı saldım deyə bir adı qoyulub daş qapan. Yəni, sidikovcu effektlərdən görə. Daş əridici bitki kimi tanınır. Amma mən bu dəfə bu daş qapanın bitki olaraq, daş əridici ilə yanaşı olaraq yan təsirlərini də qeyd etməliyəm. Daş qapan böyrək daşlarına əridici təsir göstərməklə yanaşı ödemi biraz daha çox artırır. Ödemi artırır, hidronefrozu artırır. Çünki bir insan orqanizmində, əgər böyrəkdə ultrasəs müayinəsi olmadan nə qədər daş hansı hissədə yerləşməsini bilmir. O zaman daşqapan istifadə etdikdə ondan yan təsirlə qarşılaşa bilər. Məsələn, daşqapan 2 həftədən çox istifadə etmək məsləhət görülmür. Amma çox istifadə edirlər ki, daşımı bir az salıb, mən başqa bir daş üçün də istifadə edeyim. Çox kəskin ürək bulanma yarada bilir. İkinci bir etapa keçirəm, toz ağacı bitkisi. Toz ağacı gördüyünüz, bəli. Bu. Toz ağacının yarpaqlarından istifadə olunur. Toz ağacının ən yaxşı xüsusiyyəti ondan ibarətdir ki, spazmolitik təsir göstərir və zəif diuretik təsir göstərir. Zəif diuretik o deməkdir ki, məsələn, biz əgər çox kiçik kristalları varsa, bu zaman toz ağacından dəmləyib istifadə edə bilərlər. Digər bitki o toz ağacının yarpaqlarıdır. Yarpaqlarının xırdalanmış forması. Xırdalanmış formalarıdır. Hətta məsələn bəzən apteklərdə rastınca çıxacaq bəzi dərman preparatlarının, cövhərlərin, tərkiblərində bu bitkilərin ekstraktlarından istifadə edirlər. Mütləq deyil, yəni dəmləsinlər. Bunu ekstraktından da istifadə edə bilərlər. Digər rəngli görünən bitki adı üstündə boyaqotu bitkisidir. Boyaqotu bitkisi böyrək daşlarının daha çox da oksalat daşları zamanı istifadə olunan bitkilərdəndir. Boyaqotunun özünün tək tibdə istifadə olunmur, yəni rəngləyici maddə kimi belə istifadə olunur. Aha. Bu da o deməkdir ki, bu bitkini 3 həftədən çox istifadə etmək olmaz. Və qeyd edim ki, daşqapan və boyaqotu bitkisi böyrək daşlarına təsir göstərməklə yanaşı mədə xorasını aktivləşdirə bilir. Aha. Əgər birində mədə xorası varsa, hiperasid qastriti varsa, ilk 4 gündən sonra onlar o yan təsiri görəcəklər. Bu bitkiləri tək-tək şəkildə... Yəni, dəmləmə deyib keçməsinlər. Əslində, bu qədər yanaşı təsirlər saydıq. Bunlar altda yatan xəstəliyə görə çox ciddi sayılır. Ümumiyyətlə, biz orqanizmimizdə baş verəcək problemləri bilmədən, bu mənə... Ziyanı yoxdur ki, belə bir şey yoxdur. Bəli, tamamilə. Bizə faydalı tərəfi lazımdır. Doğru. Digər bitki çöl qatır quyruğu otudur. Azərbaycanda çox yayğın, çox yayılmış bitkidir. Qatır quyruğu duz-daş əmələ gəlmə riskini azaldır. Yəni ki, məsələn, olur ki, insanlar 6 aydan bir, 4 aydan bir böyrək əməliyyatlarına gedirlər və hətta bu orqanizm üçün də yan təsirləri çoxdur. Çöl qatır quyruğu otundan istifadə edirlər. Bunu daha çox
urat daşlarında kömək eləyə bilir. Ona görə seçici olaraq deyirəm ki, kimsə oksalat daşından əməliyyat olunub və yaxud da mən bunu davamlı içəcəm, mən qoymayacaq belə bir problem olsun. Və günümüzdə yaxşıdır ki, börek daşları əməliyyat olunandan sonra o analiz olunur ki, daşın növü nə idi, ən çox faiz hansı daşa uyğun düşür və ona uyğun seçə bilərlər. Yəni bunu rahatlıqla, məsələn, urat daşlarında qatır qoruğunu istifadə etmək olar. Digər bitki polpala bitkisidir. Digər adı da xovlu erva adlanır. Bu. Xovlu erva Rus xalq təbiətində çox geniş istifadə olunur. Həqiqətən də xovludur. Bəli, amma üstümüzü də batıra bilər. Pambıq kimidir. Bəli, buna mən toxunmayım, ən yaxşısı. Buyurun. Bunun polpala bitkisi dəmləmə şəklində istifadə olunur və belə qeyd edim ki, daha çox fosfat və oksalat daşlarında istifadə oluna bilir. İnsan orqanizmində tam da fərdiçilik, fərdi olduğuna görə hər kəs eyni miqdarda istifadə etməməlidir. 60-80 kiloqramlı insanlar üçün bu bitkilərdən istifadə olunan zaman günlük 15 qramı keçmək məsləhət deyil. Mövzu boyaqotu və daş qapana aiddir. Çöl qatır quyruq otu, toz ağacı və xovlu erva üçün isə bu yol verilən həd 25 qrama qədərdir. Yəni çəki olaraq 80 kiloqramdan yuxarılar üçün isə 10 qram daha artıq. Məsələn, boyaqotu və daş qapan 25 qram istifadə edir. Günlük. Amma bəzən necə olur? Hər çay dəmləyəndə bunu qatım. İçim. Bu yan təsir eləyə bilir. Bunların hər birinin həqiqətən də təsdiqlənmiş çox yaxşı təsirləri var. Məsələn, resept şəklində deyə bilərəm ki, toz ağacı, qatır quyruğu və xovlu erva. Hərəsindən 20 qram, belə deyək, bir desert qaşığı qədər götürülüb, 200 ml qaynar suda dəmlənilir. 20 dəqiqə dəmləndikdən sonra gündə 2 dəfə yeməkdən sonra daxilə qəbul olunur. Təşəkkür edirik sizə. Dəyərli vaxtınızı ayırıb bizləri və tamaşaçılarımızı maarifləndirdiniz və bu bitkilər haqqında da məlumat verərkən heç unutmayacağımız bir mesajı da vermiş oldunuz ki, sən demə, altda yatan fərqli xəstəliklər olarsa, o zaman biz elə öz başımıza onlardan dəmləmədir deyə istifadə edə bilmərik. Mütəxəssis rəyi önəmlidir. Əgər fitoterapiyanı bilmədən istənilən bitkiləri qarışdırım da nə nəticə olacaq, yan nəticələrdə ola bilər. Bəli, Elnur Eldaroğlu idi. Bir alqışlar gəlsin. Təşəkkür edirəm. Təşəkkür edirik. Minnətdaram, doktor. Qısa aradan sonra yenə sizinləyik. Bəli, biz yenə də qaldığımız yerdən davam edirik. Yaxşı həkim verilişini izləyirsiniz, dəyərli tamaşaçılarımız. Və Südeyif müəllim, təşəkkür edirik sizə ki, gəldiniz və mən bilirəm ki, Südeyif müəllimin hal-hazırda planlı cərrahi əməliyyatları var və yenə də o vaxtı bizim üçün ayırdı, gəldi. Eləcə də Rauf doktor sizə də aiddir bu fikirlər. Amma qısa olaraq istəyərdim ki, profilaktikası ilə bağlı, böyrək daşı xəstəliyinin profilaktikasından bağlı fikirlərinizi bizlərlə paylaşasınız. Çox sağ olun. Əvvəl onu söyləyim ki, mən bura gəlməmişdən qaba Rauf həkimə əməliyyat tapşırmışdım. Çox ciddi əməliyyat. O əməliyyatı edib sonra bura gəlmişdi. Mənim isə indi əməliyyatım nəzərdə tutulur. Çox ciddi əməliyyat. Böyrək daşına görə instrumental əməliyyatı aparmağa gəlməliyəm. Qaldı ki, profilaktikaya. Profilaktika belədir. Biz bəyərləri danışanda, mən dedim, uşaqlarda böyrək daşı əmələ gəlir nəyə görə çox anomaliyalar olanda. Deməli, əgər valideyn bilir ki, bunun uşağında anomaliyalar var, o gərək daim ehtiyatlı olsun. O uşağın həyatına nəzarətdə saxlamaqla təsir göstərmək lazımdır ki, orada fəsadlar əmələ gəlməsin. İltihabı proses birinci fəsaddır. Yəni, böyrəkdə iltihab prosesi əmələ gələndə, anomali olanda o çox əmələ gələ bilər. O da şərait yaradır daşın əmələ gəlməsi üçün. Qaldı ki, böyüklərdə bu profilaktika dediyimiz kimi insan öz həyatını qurmalıdır. Adinamiya böyük təsir göstərir. Çəkinin artması böyük təsir göstərir. Bu, əsas profilaktik istiqamətdir. Adinamiya ilə mübarizə, çəkinin artmasından mübarizə, əməliyyat keçiribsə, yaxud daş konservativ yolla müalicə alınıbsa, yenidən əmələ gəlməsin, fitoterapiyadan da geniş istifadə etməklə, ancaq səmərəli həkim nəzarəti,
fitoterapeutin nəzarətiyle, urologun, bu işi bilen urologun, özdə operasyonu öryəli belədi, day sonra benim geçsin vecimə deyil, həkimi yox. Əsl bu işi bilen həkimin nəzarətiyle müalicə alarsa, o profilaktik bu tədbirləri düzgün həyata keçirə bilər. Hörmətli akademik, biz sizə təşəkkürümüzü bildiririk. Bax tarix gəldiyiniz üçün. Bir tariximiz boyunca Azərbaycan təbabətində bütün o gətirdiyi yeniliklər və müəllimlik fəaliyyəti, onun yetişdirdiyi mütəxəssislər hər zaman bizim səhiyyəmizdə öz sözünü deyəcəkdir. Təşəkkür edirik. Təşəkkür edirik təcrübənizi bizimlə bölüşdüyünüz üçün. Minnətdarıq. Çox sağ olun. Bütün xəstəliklər kimi börek daşlarından əziyyət çəkən insanlar da öz qida rasionuna mütləq fikir verməlidir. Onlar nə yeməlidir? Qida rasionumuz nədən ibarət olmalıdır? Bütün bunların hamısını biz geniş formada bugün verilişimizdə danışacağıq. Amma əvvəlcə gəlin sujetimizi izləyək, ilkin suallarımızı cavab tapaq, daha sonra daha geniş davam edəcəyik. Gecələr tez-tez sidiyə getmək, ürək bulanma, qusma və sidiyin qanlı olması kimi hallar böyrək daşlarının əlamətlərindən hesab edilir. İsti havalarda bədəndəki suyun tərləmə yolu ilə daha çox xaric olması sidiyi azaldır və böyrəklərdə daşın yaranmasına gətirib çıxarır. Eləcə də duzlu qidalar, çiğ tərəvəzlər qəbul etməklə yanaşı, zülaldan daha çox istifadə böyrək daşları riskini artırır. Suyun az miqdarda içilməsi böyrəklərdə daşın yaranması ilə nəticələnir. Mütəxəssislər böyrək daşı riskini azaltmaq üçün günün böyük hissəsini qapalı məkanlarda keçirən insanların gün ərzində 3-4 litrdən çox su içməsini tövsiyə edirlər. Qeyd edək ki, böyrək daşlarının növləri fərqlidir. Onların orqanizmdən əridilərək xaric olunması isə çətin prosesdir. Belə xəstələrə səhər və axşam limon yemək məsləhət görülür ki, bu da daşın hissələrə bölünərək bədəndə xaric olunmasına şərait yaradır. Bundan əlavə problemi həll etmək üçün cəfəri suyu, avokado yarpağı, çoban yastığı suyu, limon şirəsi, üzüm yarpağı və s. kimi xalq təbabətindən yararlanmaq olar. Araşdırmalar göstərir ki, sitrus meyvələrdən limon və portağaldan istifadə böyrək daşı xəstəliklərinin əziyyət çəkənlərə köməkdir. Qeyd edək ki, portağal və limonun tərkibi turşu baxımından çox zəngindir və böyrək qumlarının əmələ gəlməsinin qarşısını alır. Limon suyu bəzi dərmanların sovrulması prosesini sürətləndirdiyi üçün dərmanlarla eyni anda içilməsi məsləhət görülmür. Tövsiyə olunur ki, limon suyu dərman qəbulundan 2 saat əvvəl və ya sonra içilsin. Eləcə də rasiondan bədənə istilik gətirən ədviyyatları, qızardılmış və ətdən hazırlanan xörəkləri, turşuları da çıxarmaq tövsiyə edilir. Mütəxəssislər bildirir ki, rəngli və yaşıl tərəvəzlər A vitamini ilə zəngin olub, böyrək sağlamlığının qeydinə qalır. Doymuş yağ turşuları, zülal və vitamin mənbəyi olan balıq bütün orqanları, eləcə də böyrəklərin fəaliyyətini tənzimləyir. O, böyrəklərdəki duz kristallarının təmizlənməsinə kömək edir. Böyrək xəstəliklərindən əziyyət çəkənlər gün ərzində 3 alma yeməyi də unutmasınlar. Alma böyrəkləri zərərli maddələrdən qoruyur. Bir çox dietoloqlar pəhriz proqramına balqabağı da əlavə edir. Bu tərəvəz böyrəklərin fəaliyyətini yaxşılaşdıran tərəvəzlər siyahısına daxildir və bədənin, eləcə də böyrəklərin xəstəliklərlə mübarizə mexanizmini gücləndirir. Bəli, əziz tamaşaçılar, yaxşı həkim verilişi yenə də sizlərlədir. Mən düşünürəm ki, bugün çox informativ oldu. Əslində, hər şeyi öncə başlamaq, sonra onun eyni xəstəliyin gedişatı kimi kəskinləşməsi, sonra onun pik həddi, sonra isə onun diaqnostikası, müalicəsi, sonra isə profilaktika və profilaktika dönəmi ərzində də qidalanma məsələsi ön plana gəlir. Yəni, mən nələri yeyə bilərəm? Bax, az öncə söylədik ki, daşların kimyəvi xüsusiyyətləri fərqlidir. O kimyəvi xüsusiyyətlərin ümumiyyətlə qidalarla, daşların yaranmasının qidalarla bir əlaqəsi varmı? Qidalanmada nələrə diqqət yetirməli? Məsələ bu mövzu ilə bağlı odur ki, mütəxəssisdən bunu da yenə də öyrənək. Bəli, mütəxəssisimiz dietoloq Ofeliya Tahirova bütün suallarımıza cavab verəcək. Ona görə də onu studiyaya dəvət edirik. Buyurun. Təşəkkür edirəm verilişinizə dəvətiniz üçün. Hörmətli həkimimizi də salamlayıram. Əslində, bunu bildirmək istəyirəm ki, bütün xəstəliklərdə olduğu kimi, böyrək daşı xəstəliyində də
Mütləq şəkildə xüsusi qida planı olmalıdır. Çünki belə bir deyim də var, biz nə yeyiriksə, biz oyuq. Yəni, bizim qidalanmamız birbaşa bizim sağlamlığımıza təsir göstərir. Böyrək daşı xəstəliyində xüsusi nüanslar var qida ilə bağlı. İzninizlə onu bildirmək istəyərdim. Mən həm profilaktikasına bağlı fikirlərimi bildirirəm, həm də əlbəttə ki, artıq böyrək daşı varsa buna da bağlıdır. Amma burada bir nüans var ki, bilirik ki, böyrəkdə müxtəlif formada, müxtəlif tərkibli daşlar var və o daşların hərəsinin özünə xüsusi qidalanma planı olmalıdır. Amma ümumi həm yaranmasının qarşısını almaq üçün müəyyən qədər, çünki ilk öncə profilaktika lazımdır ki, biz o xəstəliyə heç yaxalanmayaq və sonra da xəstəliyin remissiyasına uyğun, ümumiyyətlə kəskinləşməsinə, növünə uyğun olaraq biz işimizi davam edirik, əlbəttə ki, hörmətli urologlarımızın köməyi ilə. İlk növbədə maya qəbulunu demək istəyirəm. Bütün orqanlarda olduğu kimi, böyrəklərin də əsasən də elə böyrəklərin fəaliyyəti üçün düzgün maya qəbulu mütləqdir. Çünki orqanizmada toplanan duz kristalları birləşərək bilirik ki, daşa çevrilir və bunun qarşısını almaq üçün də bizim düzgün qidalanmamız və maya qəbulu olmalıdır. Maya qəbulu gün ərzində 2-2,5 litr təyin etməlidir. Çünki bilirik ki, böyrəyin fəaliyyəti üçün maya çox önəmlidir və bizim içdiyimiz mayenin 90-80%-ini xüsusilə saf su təşkil etməlidir. Çünki bilirik, digər qidaların da tərkibində maya var, onu buna qatışdırmırıq. Əsas mayemiz 90-80% təşkil etməlidir və xüsusilə bizim içdiyimiz mayenin də qəbul saatı çox önəmlidir. Günün erkən, günün ikinci yarısında, axşama yaxın saatlarında mayeni içib bitirməyimiz məqsədə uyğundur. Yəni, çox gec saatlarda, axşam 9-dan sonra maya qəbulu çox da məsləhət görülmür. Çünki böyrəyin fəaliyyəti nisbətən axşam saatlarında zəifləmiş olur və o mayeni bədəndən çıxartmaq sözmək ehtimalı biraz zəifləmiş olur. Ona görə yaxşı olardı ki, günümüzü düzgün başlayaq və artıq çəkinlə bağlı da öz fikrimi bildirmək istəyirəm. Artıq çəki pirlənmə bütün orqanlara olduğu kimi böyrəyə də öz yükünü verir. Və ona görə əgər bizim orqanizmamızda pirlənmə artıq çəki varsa, biz bunu düzgün şəkildə, sağlıqlı şəkildə, pilləli şəkildə həyata keçirtməliyik. Yəni, bu çəkini biz sürətli şəkildə aradan qaldırmağımız yanlış olar. Nə üçün? Çünki sürətli şəkildə çəki verən zaman həm böyrələrdə uzanma baş verə bilər, həm də xüsusilə bilirik ki, sürətli çəki verən zaman gündəlik qəbul etdiyimiz kalorin miqdarını çox azaltmış oluruq və bizim orqanizmamıza lazım olan mineral, vitamin, protein, yağ və karbohidrat balansı çox qısıtılmış olur, az miqdarda qəbul olunur. Bunun sonunda nə baş verir? İmmunitet zəifləməsi. Əgər immun sistemimiz zəifdirsə, bizim hər hansı bir xəstəliyə qarşı orqanizmamızın müdafiə sistemidir immun sistemi. Zəifləmiş olur və artıq zəifləmiş bir bədənin həmin xəstəliyə qarşı mübarizəsi çox çətin olduğu üçün bunu da biz düzgün şəkildə peşəkarcasına yerinə yetirməliyik. Bax, burada peşəkarca dediniz, Rauf doktor. Ümumiyyətlə, bu qidalanma məsələsi, pasiyentlərinizin sonradan qidalanma məsələsi necə tənzimlənir? Siz dietoloqları yönləndirirsiniz, yoxsa artıq bilinən qida rasionu var və orada mütləq göstərişlər fonunda mı bu tövsiyələr meydana gəlir? Biz adətən cərrahi əməliyyatlardan sonra taktikamız budur ki, bu daşın mineral tərkibini öyrənirik. Yəni, xüsusi laboratoriyalara yönəlir və oradan daşın tərkibi öyrənilir. Daşlar amma çox vaxt mono tərkibli olmur, qarışıq strukturlar. Bayaqları fitoterapevt də qeyd elədi, onu düzgün qeyd elədi ki, yəni müxtəlif strukturlu daşlar var. Yəni o bayaq göstərdiyimiz mərcanvari daşlar, struvit, onların tərkibi bir misal üçün oksalat və yaxud uratfa sadə deyil. Yəni o qarışıq strukturlu bir daşdır. Yəni ona demək ki, illa ki bu ot sənə kömək eləyəcək, yaxşı bu qədər kömək eləyəcək, o yanlış olar. Və hansı tərkib daha üstün təşkil edir. Ona uyğun xüsusi dietalar qurulması tövsiyə olunur və artıq bizim kolleqamız dietoloqun da bu işə qoşulması çox faydalı olar. Artıq o daşın strukturuna görə dieta tərtib. Amma bu profilaktika deyil, buna metafilaktika deyirlər. Profilaktika hələ müalicədən qabaqki bir mərhələdir. O mərhələdə isə hansı dietanı seçmək lazımdır? Yəni, adam əməliyyat olunmuyub, daşın biz mineral tərkibini bilmirik. Sadəcə bilirik ki, bunun böyrəyində bir duzlar var filan. Yəni, burada isə
laborator müayinələrə daha çox üstünlük vermək lazımdır. Yəni CD-nin pH-ına baxmaq lazımdır. Qələvidir, turşdur, mühit, orada hansı duzun izləri var və artıq dieta tərtibi burada bir az təxmin olur. Yəni əməliyyatdan sonraki kimi olmur, amma yenə də bunun da müsbət düşünürəm ki, faydası var. Ofeliya xanım, növbəti sualımızı sizə vermək istəyirik ki, əgər bir insan böyrək daşıyana əziyyət çəkirsə, onun ən çox yeməli olduğu qidalar var mı? Ümumi doktorun dediyi kimi profilaktik göstərişlər var, onları mən sadalamaq istəyirəm. Maya qəbulunu bildirdim və ikinci ən həssas yerimiz duz qəbuludur. Çünki duzların da normadan artıq orqanizmə qəbulu məlum məsələdir ki, səbəb olur. Səbəb olur, bəli. Və təkcə bu deyil. Normalda gündə əgər biz 5 qram duz qəbul etməliyiksə, biz özümüz də bilmədən daha çox duz qəbul etmiş oluruq gün ərzində. Nəyə görə? Çünki bizim yediyimiz bir çox hazır qidalar, işlənmiş qidaların tərkibində daha çox kifayət qədər duz var. Məsələn, konservləşdirilmiş qidalar hansılarınki ilə duzlu qidalar sırasına daxildir. İndi siz nəzərə alın ki, biz gün ərzində nə qədər artıq duz qəbul etmiş oluruq. Ona görə mütləq şəkildə qəbul edəcəyimiz duzun miqdarını da müəyyən qədər azaltmalıyıq və bəlli bir miqdar var mı ki, məsələn, mən bugün bu qədər duz qəbul edirəm? Gün ərzində normal, əgər heç bir böyrək daşından əziyyət çəkmirsə, ümumiyyətlə, CD kisəsindəki daşlardan əziyyət çəkmirsə, bu problem yoxdursa, bir insan üçün 5 qram nəzərdə tutulubdur. Bəs əziyyət çəkirsə? Ancaq, əgər əziyyət çəkən, onu bayaq vurğuladım ki, nisbətən bunun miqdarını bir qədər azaltmaq lazımdır. Yenə də xəstənin vəziyyətinə uyğun olaraq, onun uroloqdan birbaşa danışıqlar apararaq, yəni xəstənin vəziyyətini bilmədən kör təbii sürətdə heç bir şey təyin etmək olmaz. Ümumi profilaktik bizə nələr lazımdırsa, çünki biz laborator müayinə etmədən həkimin məsləhətini və onun nəticə xəstənin nəticələrini görmədən bunu deyə bilmərik. Bax, indi masamızın üzərində olanlar var. Görürük. Bunları biz nə edəcəyik? Baxın, mən bunun haqqında yüngül bir fikrimi bildirim. İlk növbədə CD qovuculara biz üstünlük veririk. Nəyə görə CD qovuculara üstünlük veririk? Çünki həmin duz kristalları birləşərək daş əmələ gətirilmək üçün sidiklikdə durğunluğu aradan qaldırırıq. Həmin bu ödem atıcı, toksin atıcı vasitələrlə, yəni bitkilərlə biz bunu aradan qaldırmış oluruq. Və bir şey də nəzərinizə çatdırım ki, su özü də çox gözəl ödem atıcı, toksin atıcı bir vasitədir. Biz CD qovuculara üstünlük veririk. Amma yenə də bu profilaktik həyata keçirilən tədbirdir. Yəni, bunu hər böyrək xəstəsi gedib eləsə, yəni onun orqanizmasına pis də təsir göstərə bilər. Bu, sadəcə profilaktik tədbirlər üçün, yəni gələcəkdə bu problemlərdən qaçmaq üçün və bir şey də var ki, hətta profilaktik həyata keçirilən tədbirlərdə belə bəzi insanlar pis nəticə görür. Nə üçün? Ola bilər ki, hansısa bir dediyimiz otun tərkibindəki olan bir maddə, həmin insanın orqanizmasına o maddəyə qarşı həssaslıq var. O, əksinə onda allergik reaksiya verə bilər, ödem verə bilər, şişmələr verə bilər və s. Burada çox həssas yanaşırıq. Sadəcə profilaktika üçün lazımlı bitkilərin haqqında yüngül məlumat vermək istəyirik. Ödem atıcı, toksin atıcı sudur bu. Detoks deyək. Bu, qarğıdalı saçağıdır. Qarğıdalı saçağı böyrək iltihabı zamanı, metisidik yollarının iltihabında yaxşı ödem atıcı kimi, hətta öd daşlarının, öd durğunluğunun qarşısını alır, öd daşlarının yaranmasının qarşısını alır. Yəni, gözəl təbii və ucuz bir vasitə. Var mı? Nə qədər olması lazım? Baxın, profilaktik olaraq 400 qram suya 2 xörək qaşığı kifayət edir. Əlavə edirik. Bəli, əlavə edirik. 2 xörək qaşığı. Bu qədər kifayət edər. Kifayət edər. Və burada bizim əlimizdə qara gilə var. Qara gilə də özü çox effektli bir vasitədir. Çox gözəl. Qara gilədən 3 xörək qaşığı əlavə edəcəm. Nədir effekti? Qara gilənin tərkibində çox miqdarda B kompleks vitaminlər var. Ümumiyyətlə, immun sistemini çox yaxşı gücləndirir. Həmçinin sidik axarı yollarının, ümumiyyətlə, sidikliyin infeksiyasında, iltihabında, böyrək iltihabı zamanı və daş əmələ gəlmə prosesinin qarşısını almaq üçün yaxşı təbii vasitələrdən biridir. Yəni, tərkibi çox zəngindir manqandan. Ümumiyyətlə, vitamin kompleksi deyə bilərik və yaxşı ödəm atıcı sidik qovucudur. Limonu biz burada belə deyək. Limon əslində çox gözəl bir antidepresantdır. Limonun hətta qoxusu, təravəti insanın əhvalını yüksəldir və immun sisteminin çox maraqlıdır. Yəqin limonu, məsələn, görən insanlar, bax, buradan bax, limonu görən insanların reflektor olaraq ağız suyu ifrazı artır, turşuluq artır. Limonun elə tərkibində də limon turşusu var. Yəni, bunun qoxusuna bağlı olan, hətta
fikir verirsiniz, kesmemişten beri limon dedikdə bile artık bizim refleksimiz oyanmış olur. Ve limon da həmçinin efir yağlarından zengindir. Ümumiyyətlə, immun sistemini gücləndirmək üçün respirator xəstəliklər zamanı çok güzel. Həmçinin antidepresantı güzel ve təbii. Hə. Yani bu burada təravətləndirici ve güzel ödem atıcı, sidik qovucudur limonda. Ama yine de deyirəm, aşırıya kaçmayarak, yani düzgün şekilde ve bir şey de deyim ki, biz bunu efirde gösteririk. Bu demek değil ki, siz bunu bir ay, iki ay davamlı eləməlisiniz. Əsla. Her şeyin, suyun da artığı Nizami Gəncəvi demişken, orqanizm yani zarardır da. Bunu biz artık miqdarda qəbul etsək. İnci bir saflık bəli, varsa da suda, artık içiləndə dərt verir o da. Yani bu demek ki, her şeyin miqdarı olmalıdır. Ve biz bunu profilaksik edirik. Yani bir hafta etsək, 3 gün edin, 4 gün, 5 gün fasilə verin, sonra aralıqlı edin ve mütəmadi bunları dəyişmək lazımdır. Ve eğer bir insan bu bitkilerden istifadə edirsə, çünkü bitkilerin hamısı derman vasitəsidir, təbii derman vasitəsidir ve görür ki, bu bitkiler onda qaşınma, səpki, ödem, köp, şişkinliği verirsə, əsla bu bitkilerden istifadə etməsi ve miqdarını çok azalsın. Çok maraqlı danışırsan, ama ben onun dadına baxmaq için buyurun, inşallah. Xayiş edirəm, onu hazırlayın. Limon bizde bütöv şəkildədir, ama bunun yarısı bizə, bunun dörtdə biri bizə kifayət eləyir. Sıxmağa ehtiyac yoxdur, biz bunu qabıqlı şəkildə əlavə edəcəyik. Çünkü limonun qabığında olan lazımlı efir yağları bu ölçüdə limonun çok lazımdır. Bəli, bunun dörtdə birini sadece mən ama bu cür əlavə eləyəcəm. Edin, limonun zərəri olmaz üçün. Bəli, və biraz bir qədər, harbisa 300-400 gram nəzərdə tutam, bizdə qaynar su var, qaynatmışıq. Yani bunu kaynatmağa bitkileri ehtiyac yoktu çünkü biz bunu kaynattıkça bunun tərkibi yavaş yavaş məhv olmağa başlayacak. Ona göre biz bunu sadece dəmləyirik. Qaynar su ve bir saat kifayet edir ki bunun dəmlənməsi için. Biz bir saat gözləməliyik onu içmək için. Aslında biraz sonra dadına baxa bilirsiniz ama yani siz o effekti görməyəcəksiniz. Çünkü bunun dəmlənməsi bizim için daha effektli olacak. Ve məsləhət odur ki səhər yeməkdən öncə, qida qəbulundan 20 dəqiqə öncə bir stakan olmaq bunu kabul eləyəsiniz və faydasını da görəcəksiniz. Ama dediğim nüanslar da çok önemlidir. Bir nüansa da toxunmaq istəyirəm. Ümumiyyətlə, böyrək xəstəliklərində en çok bizim qida rasionumuzdan çıxartmalı olduğumuz bir neçə məqam var. Tam məhdudiyyat koyduğumuz qidalar var, nisbətən kabul edə biləcəyimiz qidalar var və rahatlıqla kabul edə biləcəyimiz qida qrupları var. Ümumi profilaksika üçün mən bunları sadalayıram. İlk növbədə birinci tam qadağa qoyacağımız qidalar. Çox tünd çay, çok miqdarda, yəni gün ərzində 2-3 fincan kofi. En çok bize zarar verecek alkagollu içkiler, gazlı şirəli içkiler, kızartılmış yemekler, fast foodlar ve indi çok dəbdə olan energetik içkiler. Bunlar yani böreğin faaliyeti için, hatta sağlam böreğin faaliyeti için gelecekte zararlıdır. Zararlıdır ve nispeten kabul edebileceğimiz qidalar, ama məhdudlaşdırılmalı olduğumuz qidalar. Doktor, razısınız bu fikirlerle ve ümumiyyətlə siz yanınıza pasiyent gələndə ki bu problem var, böreğində daş var, əziyyət çəkir. Neyi deyirsiniz ki? Ümumiyyətlə olmaz yemək, içmək. Çox mən elə sözlər demirəm əslində. Tam da bugünkü dövrdə, yəni tam flan qidadan tam imtina eləməkdir. Yəni, düşünürəm ki, onu riayət eləyən olmayacaq. Ama doktorun vurguladığı kimi, əlbəttə zərərli vərdişlərdir, alkoqoldür, ondan başqa bu energetik içkilərdir, böyrəyin purin mübadiləsini pozur və urat daşlarını əmələ gəlməsində əsas səbəblərdən biridir. Amma tam da hər şeyi insanı izole etmək də mümkün deyil. Öz praktikamda nəyi deyə bilərəm sizin də bu fikirlər? Bu qarğıdalı saçağıdır, bir də kəkli otudur. Biz də onları geniş tövsiyə eləyirik, biraz indiferentdir onlar. Ondan başqa bir məsləhət də verim, mən yəqin ki siz də bilirsiniz. Kranberi dediyimiz quş üzümü var. Azərbaycanda bitmir bildiyimə görə. Amma o bitkidən hazırlanmış çaylar var və preparatların çoxsunun içində var. Tərkibində var. Ümumi qəbul olunmuş bugün daha çox bu dediyimiz quş üzümü bitkisindən istifadə olunması tövsiyə olunur. Bu hətta uroloji kitablarda belə var. Bəli, gəlin bir daha xatırladaq. Hal-hazırda studiyamızın qonağı, tibb elmləri doktoru, həkim uroloq Rauf Nağıyevdir və dietoloq Ofeliya xanım Tahirovadır. Təşəkkür edirik. Hər ikinizə təşəkkürlərimizi bildiririk. Gəlin birlikdə elə bugünkü verilişimizi də yekunlaşdıraq. Bugün bir çox məsələlərə toxunduq və demək olar ki, böyrək daşı xəstəliyi dedikdə ona
fərqli prizmalardan baxış keçirmiş olduq və bir çox şeylərdə də doğru bildiyimiz yanlışların əslində fərqinə varmış olduq. Ümid edirəm ki, faydalandınız. Çünki bizdən demək və göstərmək sizdən isə bunları öz həyatınızda tətbiq etməkdir. Bəli, əl-ələ versək, dietoloqlar, uroloqlar və fitoterapevtlər bu xəstəliyin öhdəsindən çox asanlıqla gələ bilərik deyə düşünürəm. Odur ki, mən belə demək istəyirəm son sözümü, vücudumuza yaxşı baxmaq əslində kainata təşəkkürümüzü bildirməkdir. Ona görə də gəlin, sağlam olaq, ətrafımıza xoş enerji paylayaq, həmişə xoş ovqatda olmaq diləyi ilə. Sağ olun, sağlıqla qalın. Görüşənədək.